müəllimlərin işə qəbulu ilə bağlı bəzi məsələlər öz həllini tapmaqda çətinlik çəkir. Belə məsələlərdən biri də kollec məzunu olan şəxslərlə bağlıdır. Onlar müsabiqədə lazımi bal yığsalar da təyin olunduqları məktəbdə işləyə bilmirlər. Buna səbəb nədir? Əməkdaşlarımız araşdırıb. Onlar lazımi bal toplasalar da öz ixtisasları üzrə işləməkdə problem yaşayırlar. Çünki təhsil aldıqları müəssisə kollecdir. Belə gənclərdən biri Vəsilə Nağıyeva Gəncə Regional Kollecini peşə təlim ixtisası üzrə bitirib. Müəllimlərin işə qəbul üzrə imtahan verib 45 bal toplayıb. İsmayıllının Burovdal kəndinə müəllim təyin olunsa da müsahibəyə buraxılmayıb. Vəsilə Nağıyevanın sözlərinə görə peşə məktəblərində cəmi 131 vakansiya var ki, burada da qəbul olma şansı həddindən artıq azdır. Zemfira Həsənova da eyni kollecin məzunudur və eyni problemi özləşib. Təhsil Nazirliyinin rəsmisi isə deyir ki, müəllimlərin işə qəbul üzrə müsabiqənin qaydalarına əsasən, müsabiqənin test mərhələsində yalnız ali və orta ixtisas müəssisələrini pedaqoji profil üzrə bitirmiş, dövlət nömrəli sənəd əldə etmiş şəxslər iştirak edə bilər. Qeyd edək ki, bu məsələ ilə bağlı problemlə üzləşən məzunların sayı kifayət qədərdir və onlar məsələnin həlli üçün Təhsil Nazirliyi tərəfindən müvafiq addımların atılmasını gözləyirlər.